Dekabrın 17-sindən etibarən Nəqliyyat Rabitəyüsü Texnologiyalar Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyatı Xidməti ilk dəfə olaraq Cocuq Mərcanlı kəndinə yeni marşrut xətləri açır. İndiyə qədər olmayıb, 3 istiqamətdə olacaq. Gəncədən, Mingəçevirdən, eyni zamanda Sumqayıt şəhərlərindən olacaq. 508 nəfər bildiyimiz qədərilə sakin yaşayır Cocuq Mərcanlıda və onların Dövlət Avtomobil Nəqliyyatı Xidmətinə monitorinqlər çərçivəsində müraciəti əsasında həmin marşrut xətləri xidmətə sabah veriləcək. Marşrut xətlərinin ən uzununun trayektoriyası bu Sumqayıt Cocuq Mərcanlı istiqamətidir ki, 363 kilometrdir. Digərləri 246 və 268 kilometr olmaqla qismən uzunluq olaraq az istiqamətdirlər. Nəzərinizə çatdırmaq istəyirəm ki, Sumqayıtdan çıxan avtobuslar saat 8:30-da hərəkətə düşəcəklər və Sumqayıt avtovağzalından hərəkət edən avtobuslarda trayektoriya bu şəkildə olacaq. Deməli, saatlı inişli Sabirabad, eyni zamanda Daşburun, Bəhramtəpə və Əhmədbəyli olmaqla son istiqamət Oradis və təbii ki, Cocuq Mərcanlı kəndi, Mingəçevir və eyni zamanda Gəncə istiqamətləri trayektoriya olaraq qismən bir-birini təkrarlayır.